Prezidentin sərəncamı ilə yeni nazirlik yaradıldı. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi. Ramin Quluzadə isə yeni nazir təyin edildi. Bəs Ramin Quluzadə kimdir? 1977-ci ildə Bakı şəhərində anadan olub. 1999-cu ildə Azərbaycan Dövlət İqtisad Universitetini magistr dərəcəsi ilə bitirib. Ailəlidir, iki övladı var. Ramin Quluzadə 2015-ci ilin axırında Rabitə və Yüksək Texnologiyalar Nazirinin birinci müavini, 2016-cı ilin yanvarında isə nazir təyin edildi. Həmin vəzifəyə qədər isə Heydər Əliyev Fondunda İşlər Departamentinin direktoru vəzifəsində çalışıb. 2004-cü ildən fondda fəaliyyət göstərən Ramin Quluzadə bu qurumun təşkilatı işlərində Respublika daxilində və xarici ölkələrdə sosial və humanitar layihələrin həyata keçirilməsində iştirak edib. Prezidentin 2014-cü ildə imzaladığı sərəncam əsasən Heydər Əliyev irsinin qorunması və təbliğində səmərəli fəaliyyətinə görə tərəqqi medalı ilə təltif edilib.